Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 29-da Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti tərəfindən paytaxtın Sabunçu rayonunun Pirşağı qəsəbəsində inşa edilən avtomobil tunelinin açılışında iştirak edib. Azərtaş xəbər verir ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov dövlətimizin başçısına görülən işlər barədə məlumat verib. Bu barədə daha ətraflı məlumatı Oxu.az saytından əldə edə bilərsiniz.